İyulun 29-da Bakı Ağır Cinayətlər Məhkəməsində müsavatçı Azad Həsənovun keçirilməli olan məhkəmə iclası yenidən təxirə salındı. Buna etiraz olaraq Müsavat Gənclər Təşkilatının fəalları Nəsimi rayonunda yerləşən Qış Parkında etiraz yürüyüşü etdilər. Yürüyüşün qarşısı polis tərəfindən alındı və aksiya zamanı bir neçə fəal, o cümlədən jurnalistlər saxlanıldı. Saxlanılan şəxslərdən Müsavat Gənclər Təşkilatının sədri Elman Quliyev məhkəmənin qərarı ilə 30 sutka həbs cəzası aldı. Bugün Bakı Apellyasiya Məhkəməsində məhkəmənin qərarından verilmiş apellyasiya şikayətinə baxılıb. Məhkəmə ilkin instansiyanın qərarını qüvvədə saxlayıb. Həbsinizi qanunu sayırsınızmı? Məhkəmə olun, hər şey yaxşıdır. Təşəkkür edəm, başqan, hamı bu cəhəzi görə təşəkkür edəm. Məhkəmə olun, hər şey yaxşıdır. Onlar da uşağın qoluna qandal taxmışsınız. Dustaq sayılır, niyə qoluna qandal taxmışsınız? Tamam. Elma. Möhkəm olun. Elma. Müsavat Başqanı Arif Hacılı açıqlama verərək bildirib ki, məhkəmənin qərarı dəyişməyəcəkdir, çünki bu siyasi sifarişdir. Quliyev Müsavat Partiyasının Gənclər Təşkilatının sədridir və həmin gün, yəni Azad Həsənovun məhkəməsi olan gün, onun həm də ad günü idi, Azad Həsənov aclıq aksiyası keçirir. Ona görə orada toplaşan gənclər flaşmob keçirtmək qərarına gəliblər və bu prosesə faktiki olaraq əslində Elman Quliyev rəhbərlik edib. Onları adekvat olmayan güc tətbiq etməklə saxlayıblar. Əslində orada iştirak edən 15-20 nəfərə qarşı təxminən 60 polis əməkdaşı bu prosesə müdaxilə edib. Onlara bu flaşmobu dayandırmaq təklif olunmuyub, onlara dağılışmaq təklif olunmuyub və birbaşa onlar jurnalistlər də daxil olmaqla saxlanılaraq polis idarəsinə aparılıb. Əvvəlcə onların hamısının azadlığa buraxılacağını bildirsələr də, sonradan Müsavat Partiyası Gənclər Təşkilatının sədri Elman Quliyevə 30 gün həbs cəzası verilib. Həmin dövrdə onun müdafiə hüququ da pozulub və vəkillə təmin edilməyib. Bugün Apellyasiya Məhkəməsindən də əslində biz hər hansı bir ciddi bir nəticə gözləmirdik, çünki bu siyasi bir prosesdir. Elman Quliyev heç də törətdiyi hər hansı əmələ görə yox. Məhz Müsavat Partiyasının Gənclər Təşkilatının sədri olduğu üçün bu əslində dinc və heç bir zorakılığın olmadığı, kiminsə istirahətinin pozulmadığı, nəqliyyatın hərəkətinə manecilik törədilməyən bir aksiyaya görə onun saxlanılması tamamilə qeyri-qanunidir və Osman bəy də bu məsələləri orada kifayət qədər aydın şəkildə hakimin diqqətinə çatdırdı. Ancaq Apellyasiya Məhkəməsinin bir də qeyd edirəm ki, hansısa bir müsbət qərar verəcəyini gözləmirdik, çünki bu işlər siyasi işlərdir və siyasi sifarişlə həyata keçirilir. Səraflı toxundu. Mən sırf məhkəmə prosesində baş verən qanunsuzluqlarla bağlı fikirlərimi nəzərinizə çatdırmaq istəyirəm. Həm Elman Quliyev polis idarəsində saxlanılan zaman onun müdafiə hüquqları kobud surətdə pozulub, müdafiəçi ilə təmin olunmuyub. Bu artıq kifayət edirdi ki, Nəsimi rayon məhkəməsinin hakimi həmin iki üzrə icraata xitam edilsin. Eyni zamanda bu pozuntu Nəsimi rayon məhkəməsində davam edib. Nəsimi rayon məhkəməsində Elman Quliyevə təyinat üzrə vəkillə müdafiə olunması təklif olunub. Lakin Elman Quliyev həmin vəkildən imtina edib və konkret adlar seçib. Həm mənimlə görüşmək, həm də Neymət Kərimli ilə görüşmək istədiyini bildirib. Lakin Nəsimi rayon məhkəməsinin hakimi Azər Tağıyev buna imkan yaratmayıb. Müdafiə hüququn kobud surətdə pozulub. Baxmayaraq ki, mənimlə telefon əlaqəsi saxlanıldığından sonra mən Nəsimi rayon məhkəməsinə getdim və Nəsimi rayon məhkəməsində Elman Quliyevlə görüşdüm. Artıq gec idi, dərhal məhkəmə istintaqın həyata keçirmişdilər, şahidləri dindirmişdilər. Mən ora çatana qədər artıq məhkəməni yekunlaşdırmışdılar. Hansı ki, halbuki İnzibati Xətalar Məcəlləsinin tələbinə görə elə olan halda müdafiə hüququ ilə təmin etmək üçün məhkəmə işdə fasilə verə bilərdi.